Ben namuslu aileden çıkmışım. Ben hiç vakit halkımı, milletimi, devletimi hiç niye satmaram? Ben sevmişim halkımı. Benim olabilir da ben o kadar açık danışan adamım ki. Benim bu açık danışmamdan istifade edirler o nece dediler hain adamlar olmayan şeyleri bir de görsen ki ay ne bileyim müəllimlərin pulları kəsildi, ay nə bilim, uşaq pullarını kəsdi. Aha, bunu mənə sübut edin, görün mən bunu nə vaxt demişəm. Milli Məclis isə, Milli Məclisin arxivində belə şeylər yoxdur. Axı bunu ilə, deməklə, siz məni 50 ildə yığdığım məhəbbəti, sevgini, siz bunu ilə azalda bilməzsiniz. Pisliyi ancaq sizə qalar. Mən xalqımı sevmişəm, dövlətimi sevmişəm və nə qədər ömrüm var sevəcəyəm. Məni xalqdan bir ölüm ayrıla bilər. Millətdən məni ancaq ölüm ayrıla bilər. Mən sevmişəm. Mən heç kimin danışmadığı vaxtda mən elə sözlər danışmışam. Bir-bir danışıqlarımı istəmirəm onları təkrar edeyim. Hatta öyle şeyler olur ki ben herden çok teəccüblənirəm ki bir balaca o yazarlara da yaxşı tutalım ki bu adam beni sevmir. Benim adımdan cürbəcür şeyler koşur, düzeltir. Bəs senin axı o çöreği necə yiyirsən sen ay jurnalist ki sen mənimlə danışmısan, heç sən eşitmirsən bu sözü ki, ya mənim haqqımda deyirsən ki, ay nə bilim, uşaq pulu belə gəldi. Tutalım ki, o məni istəməyən, sevməyən bir adamdır, deyir. Demək, o nə desə, sən də onu yazmalısan. Düzgündür, biraz Allahdan qorxun. Əgər indiki yaşayışınızda Allahdan qorxmursunuzsa, o biri dünyada qorxun ki, boğazımızdan yapışacaklar ki sen niye bu iftiranı bu adama yapıştırmışsan olmayan şeyi. Özü de ele eleyirler ki o halkın en yaralı yeridir o. Nece deyirler uşak pulu. Müəllimlerim, ben ne yaparım? Ben eksine, ben eğer müəllim istemesem, diyerem ki müəllim şabalıt satır. Gör, nə vəziyyətdədir ki uşağın qoyub orada gedib şabalıt satır ki uşağını sağlasın. Bu sözləri deyən Zeynəb ola bilər ki uşaq pulunu deyim ki uşağın pulunu verməsinlər. Siz özünüz jurnalistsiz. 30 ildir siz oturursunuz. Yuxarıda oturub da həmişə oturursunuz siz. Parlamentin iclasında deyin görün mən nə zaman bu sözü demişəm ki məni bu xalqın gözündən salmaq üçün bu sözləri deyirlər mənim üçün. Axı deməmişəm mən bunu. Allahdan qorxmusunuz. Siz elə bilirsiniz tutub elə ömrümüzü bu necə deyirlər bu dünyada qalacaqsınız. Yox, yox. Bir sabahı var. Sabahı fikirləşin. O dünyanı sevin. Ve vicdanınız karşısında biraz oturun bir fikirləşin ki bu qaranı niyə yaxırıq bu qıza? Bunu ilə bu qızı hörmətdən sala biləcəksiniz. Yox. İnanan olsun da inanır ki mən o sözün sahibi deyiləm. Mən bu sözləri demədim. Heç vaxt. Mən xalqımı sevmişəm. Millət demişəm. Dövlət demişəm. İnan elə olub ki, məni saxlamaq istəyiblər ki, yaşayın burada Zeynəb xanım. Sizin heykəlinizi qurarıq burada. Türkiyədə sizin heykəl qoyarıq sizə. Ki, gəlin yaşayın burada. Türkiyə mənim canımdır, sevdiyim yerdir. Nəfəsim gedir gəlir Türkiyə ilə. Ancaq mənim o yuxarı məhəllədə sökülən evlər var. O evləri heç yerə dəyişmərəm. Dünyanın cənnəti də olsa. Necə ki xalqımı heç nəyə dəyişmərəm ha. Bax eləyəm mən.
Hayır, hayır ederim. Biraz oturun. Vicdanla danışın. Ay, o nadan adamın sözüne kulak asıp türbeci yazıları. Ben o yazıları hiç okumuram da. Çünkü ben yüreğimi bulandırmak istemiyorum. Ben siz halkı, siz milletimi istemiyorum. Sizin ağzınızdan böyle sözler çıksın. Ben artık sizi severim.